Azərbaycanın şəxsiyyətinə salam. Şuşada, Cıdır düzündə Azərbaycanın baş tonqalı, ən böyük tonqalı qalandı. Və bir qayda olaraq hətta biz tariximizə nəzər salanda görürük ki, bizim hansısa bir Azərbaycanlı olaraq problemimiz ya məsələmiz ya hansısa bir şad işimiz olanda mütləq tonqal qalırıq. Sayından asılı olaraq yenə Dədə Qorqud dastanına nəzər salanda həmin say bizə bir sıra məqamlardan xəbər verirdi. Azərbaycanın bu il Novruz bayramında əsas tonqalı qalandı və tonqal eyni zamanda Azərbaycanın bir simvoluna çevrilir. Və bu bizim qələbə simvolumuzdur. Bu istiqamətdə danışma niyyəti var, çünki bizim qələbənin, tonqalın, Novruz bayramının, qalibiyyətin, Azərbaycanın bütövlüyünün hamısını birləşdirən məqamlar var. O məqamları istiqamətdə danışmaq və bunu daim diqqətdə saxlamaq lazımdır. Elə ona görə də Millət vəkili Aqil Abbasriyalı intervyuladı. Aqil mənim, hər vaxtınız xeyir, xoş gəlmişsiniz. Bir daha bayramınız mübarək. Bayramınız mübarək. Hamımızın və şəhidlərin də ruhlarının da baş əyirik. O tonqalı birinci yandıran elə şəhidlərdir, qazilərimizdir. Yəni tonqal olub yandılar hamısı. Özlərini o tonqal üçün verdilər. Bizim bir simvolumuz. Özlərini bizim o tonqal üçün, o yanan, bax, o tonqal üçün özlərini bu vətənə, bu torpağa qurban verdilər ki, o tonqal cür yansın. Şəhidlərimiz Azərbaycanı qalib elədi. Və məhz həmin o qalibiyyətin simvolizminə çevrilmiş artıq bu tonqal bizim üçün çox böyük məna kəsb edir. Eyni zamanda bütün problemlərimizi sanki unutdurur və yalnız bir istiqamətə göndərir ki, vəssalam. Elementar hətta futboldan danışanda deyəndə ki, hansısa qrupda, hansısa güclü komandalarına bir yerə düşmüşük, dərhal altına şəhərlərə baxanda görürsən ki, deyək ki, yox, əsas problemimizi, əsas qələbəmizi biz qazanmışıq. Bilirsiniz, indi dediniz, o tonqal bax yandı, yandırdı cənab prezident. Və bizim tonqal üstündə hoppananda nə deyirəmişə, ağrımız, acımız odda qalsın, burada qalsın, yansın. Bütün Qarabağın ağrısı, acısı o tonqalda yandı. O tonqal onu yandırdı, ağrısı, acısı. Eləcə də bütün Azərbaycanın ağrısı, acısı, ən böyük ağrı acı nə ola bilər? Ən böyük ağrı acı torpaq olar. İşğal altında qalmış torpaqlar, qalmış məzarlarımız və filan torpaqlarımız ola bilər. İnsan kasıb da ola bilər, insanın bəzən işsiz də ola bilər, hər bir problem ola bilər, müəyyən vaxtda yoluna düşər filan. Amma torpağın işğal altında olmağı insanın özünün işğal altında olmağı deməkdir. Bütün nə? Məsələn, 30 ildir deyək də, 32 ildir əslində, 33 olunur. İndi amma da artıq bir ildə torpaq azad olunubdur 6 ildə. Yəni 32 il 88-dən üzvbəri bu xalq nə əzab çəkib, nə işkəndə çəkib, nə ağrı çəkib. Məndən də yaxşı bilirsiniz, dəfələrlə də özünüz elə jurnalist kimi görmüşsünüz bu ağrı acını, dəfələrlə görmüşsünüz. Və onun hamısı yandı. Hamısı yandı o tonqalda. Və o tonqalın başında mən ruhlara inanan adamam. Orada bax o 3000-ə yaxın şəhidimiz qol-qola verib yallı onu görməmiş. O tonqalın ətrafında oynuqlar. Biz görməmiş. Amma mənə elə gəlir ki, bir az diqqətli olsaq bəlkə görərdik. Bəlkə də görərdik ki, o ruhların orada necə. Ruha inanan adamım. Onlar, mən bir söz deyim bu. Təsəllis vermək çətindir şəhid analarına, atalarına. Biraz şeylər, papusun azadına deyəmək. Yalnız bir təsəllis həmişə mən tez-tez gedirəm də bu Qarabağa şəhid evlərinə yaxud qeyir yerdə. Onların bizə deyirəm ki, sizin bizə demə təsəlliniz var. Sizin övladlarınız Allahın dərgahındadır. Hamısı günahsız. Və məsələ ondadır ki, siz bir gün, hamı gedəcək bu dünyadan, bir gün siz də öləcəksiniz, bu dünyadan köçəlsiniz, onda siz də şəhid anası olduğuna görə Allahın dərgahına gedərsiniz və orada öz övladlarınızı görərsiniz. Dərd budur ki, biz hamımız günahkar adamlar, biz onları bir də görməyəcək. Bax, bu da ağrıdır, bu da çətindir, amma siz gedib görərsiniz, narahat olmayın. İndi, valla, istəmirəm bu dəqiqə belə şeylərdən danışaq, söhbət. Noruz bayramından gedir. Mənim həmişə dediyim bir söz var. Tez-tez də deyirəm. Deyirəm, mənim üçün bircə bayram var. O da Noruz bayramı. Bunu deyəndə bir kanalda, telekanalda, dost kanalda dedirəm, bəs Ramazan və Qurban bayramı. Dedim, onlar da bizim üçün müqəddəsdir. Dini deyir. Amma
Ramazandan ve deki Kurban Bayramından 3 milyon 4 milyon kabaktan Noruz Bayramı Türk halkları bunu geçirdi. Sibir'den tutmuş hele bugün de geçirdiler. Ne bileyim düz Avrupa'ya kadar yaşayan türler yani bu bayramı geçirdiler. O daha bir var milletin bayramı bir de var din. Din nesiz din 1400 yıldır yani İslam dini. Ondan kabaki 2000 yıl ondan kabaki da 3000 yıl daha Yahudidir. Yani diyelim ki amba millet aha ondan evvel yaranıbdı milletler. Ve bu bayramı özde ilk defa bizim onun babamızın kendi Sırhavet burası yok Sırhavet. Ve ilk defa tek Allah'lılık türlerde olubdu. Ondan sonradan gelip kitapları olmasa da tek Allah'lılık türler aradık. Gözüne Tanrı deyirler, Tengri, Tanrı ve Danyeri falan ve o da oradandı. Ve türlerde hem de Allah'a gam deyirler. Ve bizim büyüğünde deyirler, odun kalıyak, kalamak. Qam qalaq odun qalayanda yani mən indi burada durub şey açmıram. Tədqiqatçılıq eləmirəm. Sadəcə olaraq bir türklərdə olub və bu gün də yaşayır. Şamanizmi də falan da hamısı oradan gəlir. O bayramlar. Təbii ki bahar bayramı müxtəlif xalqlar keçirdir. Mən dəfələr eləsən də kanalda demişəm. Bahar bayramı yani ilim bu müəyyən bayramları başqa xalqlar, Xristiyan xalqlar da keçirdir. Amma bunun bu özəllikləri ki var, yalnız bizə aiddir. Onu yalnız Türk halkları keçirdir. Ve hem de sonradan İslam alemi de keçirdir. Yani ki, hem de bunu Allah'ın bir lütfüdür ki, Allah'ın büyük bir lütfüdür ki, Hazreti Ali'ye onu hemen gün dünyaya gönderir. Bunu da indi, onu dindarlar oraya olur ama başka cürde Allah onu hemen gün gönderir. Bu bayram Allah'ın da hoşuna gelir. Ona göre de o lütfüyle onu hemen gün Hazreti Ali'ye. Yani böyle Tongalı, ben bir şey deyim, icazə verirsinizsə. Ben bu 44 günlük müharibədə dəfələrlə cəbhə xəttindeydim. Şəhid ailələrini gəzirdim, xəstəxanalara gedib yaralılarla görüşürdüm. İki qəribə söz deyəcəm. Və həm Füzulidə gördüm yaralılar ki, qəlpə falan, dilləri batıb və ya kör olublar. Və eyni zamanda Ağcabədi xəstəxanasında da. Gördüm ki, dili batıb, gözüyle, üzüyle danışır. Mesela ama dil yoktu danışmağa. Onlara ne deyirdim? İkisi de oldu, kör olana da demişim. Deyirdim ki, darıxmayın. Şuşanı alacağız, az kalıp darıxmayın. Şuşanı alacağız ve televizyonda işitendeki Şuşa alındı, sevindiğinizden diliniz çıkarsınız, diliniz açılacak. Bağırtı sizin dilinize, o bile bir sevinç verecek size, narahat olmayın, sizin diliniz açılacak. Ve kör olan oğlana birine dedim ki, bes darıkma, bir gün Şuşa'da öyle bir tongal yanacak ki onun nurun göresin, ışığın göresin. Gördüler mi? Bir Yahudi anası, hanımı, erinin gözlerinde bağışladı, Yahudi hekimlerde, yani İsrail'den geldiler, o suni göz falan, açıldı mı gözü? Yani, bak, öyle bir indi mən yatsıyam biraz böyle şeyler hemşe. Necə dolu filminde axırda Ağdam o tarafa döyüşsüz getdi, döyüşsüz getdi. Yani bir fəhminən adam fikirləşir. Və indi bilmirəm, mən inanım, sonra düz deyim, indi müalicə göndərdilər, xaricdən mütəxəssislər gəldi, nə qədər dili tutulan dili açıldı, nə bilim, gözü tutulanın gözü açıldı falan oldu. Yani bak o tongalaşdı. Dili tutulanlarda Şuşanın Möhtərəm Prezidentin Şuşa sən azadsın. Onda hamımız bağırdıq. Təbii ki, bu önə işlən həmən adam da bağırdı, çığırdı. Və nə oldu? Dili açılır. Yəni, sevinç falan. Və o tongal, özdə o tongalı bütün dünya gördük. O tongal, bütün ermənin arxasında duran, bütün kərtənkələlər o tongalda yandı. Bütün ona... İlanı ağ verenler de, ehne verenler de. Hamısı o tongalda yandı, o tongallarda yanır. İndi o tongallar Azərbaycanın bütün az kalıp o tongallar indi təbii ki Xocalı'da, Xan kəndində de yandıracağız. Biraz darıxmayaq da. Biz birdenbire el istirik ki, istirik birdenbire nefti geçsin, zborunu biraz ilan tutsun. Bu hələ ki olmaz. Biraz səvr eləmək lazım. Yani o olacaq,
o tongallar hamısında yanacak. İnşallah yollar çekilir falan ön ta verilişinizde bu arada danışın ona göre laf elemeyi istemiyorum. Sadece olarak inşallah ben isterim ki Şuşa'ya Ağdam'dan kesin gidin de. Niye Ağdam'dan gitmemiş? 37 kilometredi. 20 dakikalık bir yoldu. 20 dakikalık bir yoldu. Ben her bir defa da değiştirdim. Ağdamlı uşaklar yarışırdılar ki kim tez Şuşa'ya çatar. Ölçürdüler. Rekord 17 dakikaydı. 37 kilometre 17 hele dakika. Hemen yolları. Hemen yolları. Hemen yol. Demeli bu 163 saat sürür de. Değil, sözüm onda yok. Ama 20 dakika 25 dakika rahat gelirdim. Ele bele de rahat gelirdim. Sözüm ondadır ki niye ben Kelbecer'e Murov'dan gitmeliyim? Bak bu en bu sualım ha. Şimdi bu sülmeramlar var. Ben hoşum geldi onların hareketinden onların. Ve mesela gittiler kül koydular ne bileyim onların abidesine. Mollalar keşteri bir dua okudu. Allah etinizi tutsun. Ne emniği ne dinde yengeliyirler. Kim huda vence gelir, ne toy eleyecek, nişan eleyecek. O boyda devlet yengeli eleyir şey. Ermeniye. Böyle şey olmaz vallahi. Şimdi kardeşim, ben rahatım. Siz görmemişsiniz. İlgar Mellim. Ben belki 70, 80, 100 defa geldim, hiç saymamış. Ağdam'dan ya Terter'den de Ağdere yolu gelir Kelbecer'e. Çayın kırağıyla. Öyle bir güzel yerdi ki İsveç'e gelet eder onun yanında. Öyle bir güzel sıldırım kayalıklar. Ne bileyim öyle bir ki heykeltaraş bir kalan sırrında hemen o kayalıklar görülür orada çekimler. Öyle bir Allah heykeltaraş sustunlar öyle böyle en büyük bir Allah'tan bir heykeltaraş dediğim. Ve düz o yol cedir Üstüsya kadar çayın kırağıyla. Kelbecer'e çatanda fırlanırsan kalkırsan Kelbecer'e. Yani öyle bir şey. Oradan da gidip Suşa çatan da kalkırsan tahtiye bir ucu gelir Cermuh'a, Ermenistan'a, bir ucu da gelir yol. Yani gelir Minkende, Laçın'a vesaire ve elahar. Orada da giden de güzel. Deli Dağı var, Yüzüblü Ak var, Sarı Yer var, gelin gazi. Şimdi bunların hamısını durup saymak istemiyorum. Yani o her iki yoldan gitmişim onu diyorum. Öyle güzel bir yol. Niye ben kardeşim Murov'dan gitmeliyim? Kardı kıyamattı. Murov'dan da yolumuz olsun, çok olsun. Füzuli'den de Şuşa yolu olsun, o 101 kilometre, o da olsun. Ama ben gitmek istiyorum, özde gideceğim de. Ne söylüyor onu? Ermeni oradan gelebilir Laçın dehlizine, gelebilir Xan kendine, Xocalı'ya, Əsgərənə, Ağdəriyə gelebilir. Ben öz dede babamın torpağıyla, özden benim Kölanıyam. 4 babam Ağzəbədi Kölanısındadır. 7 babamı tanıyorum, kabirlerin yerinde biliyorum. 3'ü Kelbecer Kölanısında. Bildin mi? Ben babamın kabirinin üstüne gitmek istiyorum. Ben niye Murov'dan fırlanıp gelmeliyim? Belki o dediğiniz məqamda orada, dediniz ki, bəs bu tongal bəli. Ağdərdə de yanacak, Xankəndə. Bəli, yanacak. Belki elə həmin məqamdır ki, həmin məqamda biz gedə biləcəyik. İndi təbii ki, olacaq. Dedi, möhtərəm prezident çıxışlarının birində dedi ki, Ağdam yolu da açılacak. Onu dedi özdə konkret dedi açılacak. Deməli o açılanda ama Ağdərə yolu da açılır. Sadəcə olaraq o gün biz 70-də Şahbulaqda, Şahbulaqdan bərək keçəndən sonra deyək ki Xaçın çayıydı. En uzunda körpü Qarabağda o Xaçın çayının üstündeydi. Bəlkə bir 150 metr, 200 metr uzunluğunda bir körpüydü. Xaçın çayıydı. O keçəndə olursan Ağdərədə. Ağdərədə. Orada hamısı Kölanı cəmatıdır, hemen ərazilər. Ərazilər. Bayağı göstərdi Sırxavənd, bak Kölanıdırlar. Sonra orada dey, umutludur, çərəhdardır, bağlı pəyədir. Bildim bunlar hamısı, o ben obaların hamısında olmuşam. Narışdardır o kətlər. Ağdama da yaxın kətlər falanlar. Sözüm ondadır ki, o tongal ki yandı, bu Noruz bayramı ki. Bu dəfə Noruz bayramı bir dalaca adam sevimli olanda sonra trollar düşüyor. Ona göre müəyyən şeyleri demirəm. Ama bu tongal çayandı. Bu yaz başka bir yazdı. Bu tongal başka bir tongaldı. Bu bayram başka bir bayramdı. Ve bu bayramı şehit analarda qara bayram kimi elədilər. Şehit, evladı şehit olmayan da şehit analarının xətrinə
Qara bayram kimi elədilər bu bayram. Amma Qara bayram həmişə nədir? Qəbr üstə gedərlər, qəbr üstünə də müxtəlif nemətlər qoyarlar, səməni qoyarlar, falan eləyərlər. Bütün gördünüz, hamısı şəhid anaları, valideynlər deyildi ki, bütün şəhidlik qəbristanlıqları, şəhidlər xiyabanları hamısı daşırdı. Sumqayıtında, Ağdamında, Ağcabədisində, hamısında. Lənkaranında ən çox şəhid verən bu 2-ci Qarabağ müharibəsində Beyləqan olur, 137 şəhid. Ondan sonra gəlir, mən hamısını əzbər bilirəm, ondan sonra gəlir Cəllabat 97 şəhid. Məsələn, Beyləqanın bir kəndi Kəbirdə 17 şəhid var, bir kəndində. Yəni, deyirəm ki, bu bayramı hamı əslində Qara bayramı kimi keçirdi, amma bir xoşbəxt səsinə keçirdi. Adam, məzən deyirlər ki, yanıq kərəmiyə oynamazlar. Elə mi? Mən də, amma dərd var adamı oynadır. Yanıq kərəm oynayır, o xoşbəxtliklə oynamır, dərd var onun. Məsələn, gördünüz ki, o oğlunun şəhid, o gələn oğlunun tabutunu da qurban kəsənlər oldu. Gördünüz, oynayanlar oldu, oxuyanlar oldu. Bu dərd adamı oynadar, oxudar, elə mi? İndi biz bu dəfə bu dərdlərdən atdıq o tonqala hamısı, o ocaqları atdıq. Mən dəfələrə demişəm, yenə də deyirəm, bir yağçı gözünə baxıram bəzən, sizin kanalda da demişəm bunu. Ki, o şəhidlərin qan axan, qazilərin qan axan torpaq var. Orada şəhid analar gedib o torpağı öpəcək və orada göz yaşı tökəcək. O göz yaşı qarışıraq o qana və o torpaqda şəhid ruhları çınar olub bitəcək, çiçək olub bitəcək, gül olub bitəcək, palıd olub bitəcək. Təriyyələr olur hamısı. Bax, bu günü gördük bizi. Bu günü yuxuya. Mən həmiş inanmışam bu günə. Bütün yazılarımda. Düz hadisələr başlarında mən yazıram. Romanlar, povestlər, film və s. Həmişə demişəm bunu. Ki, biz o torpağı azad eləyəcəyik. İnsanlarda bu hissi yaşatmaq, ölməyə qoyur. Amma gördünüz mü? Deməli, millət, cənab prezident dediyi kimi, bu şəhidlərin 80% və qazilərin 80% də Əslində, Qarabağın yolunu tanımayan uşaqlardır. Qarabağda doğulmayan uşaqlardır. Son zamanlar, 2003-2002-də doğulan uşaqlar da vardır, şəhid olunan. Deməli, o bir var Aqil Abbas, o bir yanğı var içində, elə mi? Amma bir də var ki, Qarabağlı olmayan heç. Qarabağın yolunu tanımayan və getdi şəhid oldu. Təşnə idi də, millət. Təşnə idi bu Qarabağ üçün. Ona görə getdi, yəni bu gəncləri deməli yetişirmiş, bəzən biz özümüzdən bədgüman oluruq. Baba, bu gənclər yetişirmiş, bu insanlar yetişirmiş. Dövlətin apardığı siyasət, yalçıların, qələm əhlinin, ideologların apardığı siyasət. Bir tərəfdən bu gənclər yetişirmiş, amma biz də biraz, indiki gənclər, həmişə belə, indiki gənclər. Bizim indiki gənclər bizdən 10 dəfə məlum oldu ki, daha qeyrət demiş, daha cəsarət demiş. Daha deyə bilməliyik. Gənclərimizi belə şey eləyirik. Məlum valla. Mən minnətdaram isə. Sadəcə olaraq oturdum, qulaq astım. Hələ çox belə düşünmək. Qoymadım, heç siz danışasın. Yox, mən sadəcə olaraq sizi dəvət elədim ki, mən özüm qulaq astım. Çünki mənim öz qabağımda bu Qarabağ müharibəsi çox sualları qoyub ki, onların cavabları da axtarım. Hələ də tapa bilmirəm. Amma mən sizə də qulaq asanda bir-iki məqamı özüm üçün açdım. İnşallah yenə də məqamlar olacaq ki, onları özüm üçün açacaq. Uğurlar. Mən də sizə. Allah köməkiniz olsun. Bayramlarınız mübarək. Allah hamımıza elə bir gün qismət edir ki, mən demişəm, yenə deyirəm. Tabi, mənim dünyada arzum qalmadı. Bir dənə arzum var. Ağdam, Şuşanın azad olunması. Laçının kərbi. Yəni, torpağın azad olunması. Bundan arzu bitdi. Bundan böyük nə arz ola bilər? İndi belə arz edə bilərsən ki, gedək Şuşada bir çay çək. Məsələn, biz ən çox xoşlayırdıq gedib Xankəndində borş yemək. Borş yemək. İndi gedib onu taxa. Bir də Malıbəyli bulağı var. Orada Xanoğlan qardaşlarının bir yemək xanası var. Qaçardı orada həm bulağın suyu göz yaşıydı, həm də gözəl kəbab verirdilər. Deməli, qaçardı ki, gedək Xanoğlan ildə bir Əlləri ilə bir bala batmış. İnşallah günləri deyək. İnşallah. Minnətdaram sizə. Çox sağ olun. Bəli, Tonqal, Qarabağ, Şuşa, Cıdırdızı, Azərbaycan, Qələbə bu sözlərin hamısı bəlkə də bir-birinə artıq sinonimdir. Və yaddan çıxarmaq lazım deyək ki, bizim Cıdırdızında
alovlanan tongalımızı ermeniler görürdü. Azan səsimizi de eşidirlər. Herhalde Şuşa Düz Xan kəndinin üstündədir və görməyə, eşitməyə bilməzlər. Sadəcə olaraq təsəvvür edin ki, düşmən hansı hissləri keçirir. Başının üstündə tongal qalanıb, başının üstündən azan səsi gəlir və Azərbaycanlılar Şuşadadır, Qarabağdadır. Və heç tələsməyə dəyməz. Günlərin bir günü gözümüzü açacaq ki, biz həm də Xankəndindəyik, Ağdərədəyik, Xocalıdəyik, Xocavənddəyik. Tələsməyin. Hər şeyin öz məqamı, vədəsi var. Salamat qalın, əsas odur.